Salam. Mən Ucar rayon mərkəzi kitabxana sisteminin onun salifələr xalət skan kitabxanasının müdiri Güldəs Tərəfiyə var. Mən bu gün sizlərə 8 may Respublik günü Azərbaycan xalq cəmiyyətinin yaranması haqqında məlumat vermək istəyirəm. May Azərbaycan xalqının 20-ci əsr tarixində ən əlamətdar, ən fəxarətli, uğurlu hadisələrlə, gözəl bayramlarla zəngin bir ayıdır. Bu gözəl may günlərinin biri respublikamızın hər yerində təntənəli şəkildə qeyd olunan, öyrənilən, yenidən yaşanan, ölməzdik qazanan 18 may Respublik günü Azərbaycan Xalq Cümhuriyyətinin əsasının qoyulduğu gündür. Xalqımızın azadlıq və müstəqillik mübarizəsi tarixine qısır hərflərlə həkk olunmuş 1918-ci il may 28-i hər bir Azərbaycan vətəndaşına milli qürur hissi, boyduğu arzularının çiçək açtdığı bir gündür. Əsrlərlə azadlıq və müstəqillik arzusilə yaşayan Azərbaycan xalqı ötən əsrin əvvəllərində bu işıqlı may günündə arsına gəldi. Şərqdə ilk dəfə Azad döyümü pratik, dünyavi dəyərlərə sülkənən müstəqil bir respublikanın yarandığı dünyaya bəyan etdi. Xalqımız 1918-ci il mayın 28-də Tsar Rusiyasının bir əsirdən artıq davam edən müstəmləçə əsarətindən azad oldu. Şərqin ilk demokratik respublikasının təməli qoyuldu. Həmin gün Azərbaycan Milli Şurasının iclasında İstiqlal bəyannaməsi qəbulu izlədi. Azərbaycan Xalq Cümhuriyyətinin qurulması 20-ci əsrdə xalqımızın həyatında yeni bir mərhələ, tarixi hadisə oldu. 1918-ci il mayın 28-də Azərbaycan istiklaliyətinin elan edilməsində, Xalq Cümhuriyyətinin təşəkkül tapmasında və fəaliyyət göstərməsində Cümhuriyyətə rəhbərlik etmiş şəxslərin Elmərdan Betupçuva şuğun, Məmmədəmin Rəsulzadənin, Təhəli Xan Xoyskinin, Həsənbəy Ağayevin, Nəsibbəy Yusəpbəylənin, Səmədbəy Məhmandarovun, Ələğa Şıxlaniskinin və başqalarının böyük xidmətləri olub. Bu görkəmli dövlət xadimlərinin, vətənpərvər zəlilərin, peşəşər hərbçilərin adları xalqımızın yaddaşına əbədi əkk oldu. İlk cumhuriyetin doğuşu tarihin dolaşık vaxtına düşmüşdü. Müxtəlif maraqlarla ölkəyə yüyürüş edən xarici hərbi qüvvələrin çoxsarı təzyiqləri nəticəsində gənc dövlətin parlamenti 1920-ci il aprel 21-də hökuməti təhsildir. Beləliklə Azərbaycan Xalq Cümhuriyyətinin 701 gündük şərəfli ömrünə son qoyuldu. Türk dünyasının ilçi müstəqil dövləti süquta uğradı. Lakin ruhu azad bir milləti heç kim çəralıqda ki, saxlaya bilməz. 1918-ci ilin mayından 70 il keçəndən sonra Azərbaycan xalqı yenidən ayağa qalxdı. Öz haqqını, azadlığını, müstəqilliyini və bütövlüyünü tələb etdi. Bu yolda mərumiyyətləri düzəldildi, şəhidlər verildi laçın yolundan dönmədi. 1991-ci ilin oktyabrında Azərbaycan xalqı 20-ci əsrdə ikinci dəfə öz müstəqilliyini elan etdi. Müstəqilliyi və qanı bahasına alınmış azadlığı qorumaq yolunda xalqımız nə qədər təzyiqlərə məruz qaldı. Qorxarmısqə söyləndə. Tarihimizdən dedərcindiyi, əlilliyi, şəhidliyin qaranlıq xışları keçib getdi. Lakin azadlıq arşıdlarının yelgin əməyi və borcda soyasında əsrin sonunda Azərbaycanın müstəqilliyini qoruyub saxlamaq mümkün oldu.